ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمداً عبده ورسوله أما بعد فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محتثاتها فإن كل محتثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار محترم سلم الله بيك Fitrə zəkatı haqqında olacaq. Fitrə zəkatı nədir? Yəni onun məqsədləri, onun hikmətləri barədə. Fitrə zəkatı müsəlmanlara Ramazan ayının sonunda vacib olan bir ibadətdir, zəkatdır. Fitrə zəkatı Ramazan ayı fərz olunan il, yəni Ramazan orucu daha doğrusu fərz olunan il, yəni Hicrətin 2-ci ili fitrə zəkatı fərz olub zəkatı əmr olunub. E, və həmçinin fitr zəkatının hikmətləri və məqsədlərinə gəldikdə isə bu barədə İbn Abbas radiyallahu anhunun hədisinə baxsaq, oradan onun məqsədlərini çıxartmaq mümkündür. İbn Abbas radiyallahu anhuma deyir ki: "Farada Rasulullah sallallahu alayhi və sallam zəkatəl fitr təhronə liṣāimi minə ləğvə və rəfəs və tu'matan lil masākīn. Fəman əddāhā qabla ṣalāh" Fəhiyə zəkatun məqbula və men əddəha bədəssəla, fəhiyə sadəqətun minə sadəqat. Allah Resulü sallallahu alayhi və sallam fitr zəkatını oruç tutanlara lağlağdan və çirkin sözlərdən, yəni oruca xəlal gətirən, yəni Ramazan daxilində oruclara xəlal gətirən əməllər var idisə, o işlər var idisə, onlardan təmizlik üçün fitrə zəkatını fərz etmişdir. Və həmçinin fitrə zəkatını miskinlərə yemək olaraq, miskinlərin yedirmək üçün fərz etmişdir. Və sonra buyurur ki, kim fitrə zəkatını namazdan əvvəl, yəni bayram namazından əvvəl verərsə, o zaman o qəbul olunan zəkat olar, qəbul olunan fitrə zəkatı olar və kim onu namazdan sonra ədə edərsə, namazdan sonra geciktirərsə, onun verdiyi isə fitrə yox. Onun verdiyi ümumi sədaqələrdən bir sədaqə sayılır. Və bu hədisdən xülasə olaraq 4 dənə fayda götürə bilərik ki, daha doğrusu hikmət məqsəd götürə bilərik ki, o məqsədlər, o hikmətlərə görə fitrə zəkatı fərz olunub buyrulub. Birincisi oruç tutanın təmizlənməsi üçün, yəni Ramazan ayı çərçivəsində Müslümanın oruç tutduğu zaman istər istəməz nə qədər haramlardan, günahlardan çəkinsə də, orucuna xəlal gətirən şeylərdən çəkinsə də, istər istəməz o xətalara düşür və oruç tutan insanın e, orucunun, fərz orucunun təmizlənməsi üçün o lağlağıdan, çirkin sözlərdən, bu kimi şeylərdən təmizlənməsi üçün fitrə zəkatının verməsi, yəni bu bu hikmətlərə görə fitrə zəkatı fərz olunmuşdur. Necə ki insan fərz namazlarının naqisliklərini ratibə sünnətləri ilə, yəni sünnət namazları ilə namazın əvvəlində, sonrasında olan ümumiyyətlə nafilə sünnətlərlə həmçinin fərz namazlarını təmizlədiyi kimi, fərz namazlarında olan naqislikləri düzəltdiyi kimi, fitrə zəkatı da insanın Ramazanda baş verən bəzi xataları, Ramazanda baş verən şeyləri təmizləmək üçündür. Ondan sonra ikincisi faqırlara təsəlli etmək üçün. Faqırlara təsəlli etmək və onları insanlara möhtac olmasınlar deyə, xüsusən də bayram günü insanların fərəh, sevinç günündə onlar insanlara əl açmağa ehtiyac görməsinlər deyə və həmçinin də başqa müsəlmanların, imkanlı müsəlmanların bayram keçirdiyini görüb hüzünlənməsinlər deyə onlar üçün bir təsəlli olaraq fitrə zəkatı çıxarılır. Və həmçinin fitrə zəkatının hikmətlərindən, məqsədlərindən müsəlmanları sədaqəyə öyrətmək, müsəlmanları e, sədaqə vermək, mallarından kasiblər üçün nə isə çıxartmağa öyrətmək, e, bu da şəriətin məqsədlərindəndir e, bu fitrə zəkatında. Və həmçinin fitrə zəkatının hikmətlərindən insanın fitrə zəkatı çıxardaraq Allahın ona vermiş olduğu nemətlərə şükr etməsi Və bu əməlin özü bir növ insanın Allahın verdiyi nemətlərə, özündə olan ruzulara şükr etməsidir. Onu çıxardaraq, malından çıxardaraq kasıblara verməklə. Ondan sonra fitrə zəkatını pulla çıxartmaq icazəlidirmi? Fitre zəkatını puldan çıxartmağa gəldikdə isə fitre zəkatını mütləq olaraq puldan çıxartmaq icazəli deyil. Çünki şəriət fitre zəkatının hansı formada və hansı şeylərdən çıxarılmasını qeyd etmişdir və cinslərini də və bildirmişdir. Yeməyi də və yeməyin cinslərini də, qismlərini də bildirmişdir və ondan başqalarından fitre zəkatını çıxartmaq icazəli deyil. Ümumi bəzi şeylər Peyğəmbər sallallahu əleyhi və səlləm qeyd eləyib və bir hədisində də e, yeməklərdən, yeməkdən çıxarılır deyilir və orada da e, məqsəd odur ki, hər bir kəs öz yaşadığı yerdə, yəni hansı yemək məşhurdur, insanlar nə yeyirlərsə, e, o insanların yediği şeylərdən fitrə zəkatını çıxardır. E, fitrə zəkatını yeməklə çıxartmaq Peyğəmbər sallallahu alayhi ve sellemin buyurmuş olduğu sa miqdarına uyğun gəlir. Sa miqdarı ilə fitre zəkatının ölçüsünü bilə bilirsən, amma maldan çıxartanda onun sa ilə nə dərəcədə nə qədər olduğu tam şəkildə bilinmir. Ona görə fitre zəkatını yeməklə çıxartmaq lazımdır. Fitre zəkatı puldan çıxarılmır. Əgər kimsə deyərsə ki, Ola bilər sağır üçün, yəni kasıb, miskin insan üçün e, pul verirsən ki, o ola bilsin, onda artıq fitrə zəkatından çox yığılıb insanlar ona fitrə zəkatı veriblər və yaxud da onda o mallar, o şeylər, o yeməklər var və ona pul verirəm ki, bayram günündə o başqa ehtiyaclarını ödəsin. Ola bilər hansısa e, yəni paltara ehtiyacı var, ailəsinin paltara ehtiyacı var və yaxud da hansısa xəstəsi var. Bu kimi e, səbəblər ola bilər. Ona görə pulla vermək daha yaxşıdır kimsə bunu deyə bilər amma bunun hamısından cavab olaraq deyilir ki, eee şəriətdə həmin kasıb insanların paltarlarının və yaxud da ki xəstələrin müalicəsinin bu kimi şeylərin eee qarşılığı, bu kimi şeylərin eee ödənilməsi başqa yollarla qeyd olunub. Hansı ki, ümumi zəkat və yaxud da sədaqə malları o kasıblara verilir. O kasıblara çıxarılır. Onlar da onlardanlərə istifadə edirlər və istər xəstələrin müalicəsi üçün, istər e, yəni geyinmək üçün paltarlara, bu kimi şeylərə, lakin yemək veriləndə isə yemək elə bir şeydir ki, e, onu her, her bir kesin ihtiyacı var. Eğer bugün sabah yani bir iki gün ihtiyacı olmayacaksa ondan sonra yine de onun yemeye ihtiyacı olacak. Çünkü o daimi insanların ihtiyacı olduğu şeydi ki ona daima ihtiyaçları olur. Ve ala Muhammed ve ala alihi ve sahbihi Ondan sonra fitre zekatı kimlərə verilir? Fitre zekatı faqırlara və ve miskinlərə verilir. Necə ki bu barədə gələn hədisdə qeyd olundu ki: "Farada Rasulullah sallallahu alayhi ve sellem zekat el fitr tuhretan lis saim min el lagv ve rafs ve tu'matan lil masakin." Allah Resulü sallallahu alayhi ve sellem fitre zekatını oruç tutanın Ə, lağlağdan və çirkin sözlərdən və orucu naqisləşdirdən şeylərdən təmizlənməsi üçün və həmçinin də miskinlərə yemək olsun deyə ə, fitrə zəkatını fərz etdi. Burada Peyğəmbər sallallahu əleyhi və səlləm fitrə zəkatının verilən kəsilərin miskinlər olduğunu qeyd etdi. Bu barədə Şeyxülislam İbn Teymi rahiməllahu da buyurur ki: "Lə yucuzu dəf'u zəkatil fitri illə limən yəstəhiqqu l-kəffara." Fitrə zəkatını yalnız Keffare kime düşürse onlara verilmesi icazeldir. Onlardan başkasına verilmesi icazeli değil. Yani onlardan başkası diyende yani tövbe suresi 60. gələn gelen qeyd girdili ki yani onlar fitre zekatına ait değil. O ümumi E, mallara, ümumi maldan və yaxud da ticarətdən çıxarılan fitrə zəkatı e, çıxarılan zəkatə aiddir. Amma fitrə zəkatına isə miskinlər, faqırlar qəsd olunur. Necə ki İbn Teymi rəhimullah sözün davamında deyir ki: "Və huve men ya'xuzu li-həcətih, la fil-riqabi vəl-mu'alləfə və ğeyr zəlikə, ziki ummiskinə verilir." E, hansı ki, o ehtiyacı üçün ona verilir, ehtiyacı olduğuna görə ona verilir. Amma e, qul olana və yaxud da gəlbini islama e, isinləşdirmək üçün verilən, yəni bu ona aid deyil. Yəni burada qəsdidir. Tövbə surəsində 60 tövbə surəsi 60-cı ayədə gələn sinifləri qeyd edir ki, onlar e, fitrə zəkatına aid deyil, o ümumi e, zəkata aiddir. Başqa fitrədən başqa olan zəkata aiddir. Həmçinin Şeyx Albani rahimehullah da Tamamul minn kitabında Seyid Sabiq rahimehullahın sözünə radd edir. Seyid Sabiq rahimehullah deyir ki, ə fitrə zəkatı tövbə surəsi 60-cı ayədə qeyd olunan siniflərə verilir. Və Şeyx Ələbənd deyir ki, "Laysa fi sunnətil əməliyə ma yəşhədu lihəzə təvzi". Yəni əməli sünnədə, yəni peyğəmbər sallallahu əleyhi və səlləm onun səhabələrinin əməllərindən bu formada paylama, yəni fitrə zəkatını bu formada bu siniflərə, yəni tövbə surəsində qeyd olunan siniflərə paylanılması E, sünnədə belə bir şey görülmür. Sünnədə belə bir şey varid olmayıb. E, əksinə fitrə zəkatı barədə İbn Abbasın hədisində İbn Abbas radiyallahu anhu mənəhcində gəlmişdir ki, du'matan lil mesakin miskinlərə yemək olsun deyə. Və bu da miskinləri məhdudlaşdırmasını bildirir. Deyir ki, burada Peyğəmbər sallallahu əleyhi və səlləm miskinləri məhdudlaşdırmasını bildirir. Yəni onlardan başqalarına verilməyir. Və sonra Şeyx Albani rahimullah deyir ki, bu Şeyx Əli İslam ibn Teymiyyə rəhməhullahın da görüşüdür. Bu barədə Şeyx Əli İslam ibn Teymiyyə rəhməhullah Necmü Fatawa 2-ci cilt 81-84-cü səhifələrdə bunu qeyd eləyir və həmçinin Şılqan rahimehullah da bu barədə qeyd eləyib və həmçinin də İbn Qayyim rahimehullah Zədul Maad kitabında deyir ki, "Va kana min hadihi sallallahu alayhi və sallam takhsisul masakin bi hadihi sadaqa." Yəni peyğəmbər sallallahu alayhi və sallamın sünnəsindən idi ki, bu sədaqənin, yəni fitrə zəkatını miskinlərə xüsusiləşdirirdi. Yalnız miskinlərə verirdi. Ondan sonra fitre zekatının hükmüne geldikte ise mühterem Müslümanlar, fitre zekatı her bir Müslümana vaciptir. Her bir Müslümana vaciptir. İster küçük, ister büyük olsun, ister kadın, ister kişi olsun. Her bir Müslümana fitre zekatı vermesi vaciptir. Yani o Müslümanlar ki onlar fitre zekatının miktarında mala sahibdirlər. Yəni fitrə zəkatının miqdarında özlərində nə sə varsa, o zaman onlara vacib olur. Çünki əgər kimdəsə fitrə zəkatının miqdarında heç bir şey yoxdursa, o insan artıq mükəlləf sayılmır. Eee çünki Allahutaala insanları bacarmadığı şeylə mükəlləf etməmişdir. Və fitrə zəkatının vacib olmasına dəlil də İbn Əmir rədiyəllahu anhumanın hədisidir ki, ويروح فرض رسول الله صلى الله عليه وسلم زكاة الفطر من رمضان صاعا من تمر او صاعا من شعير على العبد والحر والذكر والانثى والصغير والكبير من المسلمين. الله رسول صلى الله عليه وسلم رمضان في ثلاث زكات مشتر في صاع صاع مقدار ان شاء الله قالها ə xurma, hə, yəni hər bir kəs üçün ə, bir sax xurma və yaxud da bir sax əə arpa və yəni insanların yediği şeylərdən, insanlar içərisində ə, yaşadığı yerdə hansı şeylərlə ə insanlar yemək yeyirlər, hansı ə, yeməklərdən, yəni azuqələnilərsə, o yeməklərdən bir sax çıxartmasıdır və bu hər bir qula, müsəlmanlardan olan istər qul belə olsa, onun üçün, yəni bir insanın qulu varsa, məsələn, o, e, yəni qulu üçün də e, fitrə zəkatı çıxartmalı idi və həmçinin e, bütün azad olan hər bir kəsə, qadın, kişi, böyük, kiçik müsəlmanlardan hamısına fitrə zəkatı vacibdir. Fitrə zəkatı insanın, yəni özündən, ailəsinin fərdlərindən hər bir kəsin adından çıxartması vacibdir və Müstəhabdır ki, ana bətnində olan uşaq üçün də fitrə zəkatı çıxartmaq. Bu da Osman rəziyallahu anhu-nun əməlinə görə, yəni bu vacib deyil, sünnədir Osman rəziyallahu anhu-nun əməlinə görə ana bətnində olan uşaq üçün də fitrə zəkatını çıxartmaq. Ondan sonra fitrə zəkatının çıxarılma vaxtına gəldikdə isə, möhtərəm müsəlmanlar, Fitrə zəkatının çıxarılma vaxtında alimlər arasında ixtilaf var. Cümhur alimlərinə görə fitrə zəkatı bayramdan 1 gün və ya həm də 2 gün əvvəl çıxarılması icazəlidir. Lakin səhih olan odur ki, fitrə zəkatı eee Ramazan ayının son gününün günəş batdığı vaxtdan, yəni son orucun tamamlandığı vaxtdan səhər günü bayram namazına qədər çıxarılmalıdır. Şu bu barədə gələn hədisdə Peyğəmbər sallallahu alayhi ve sallamdan varid olub ki, Emra Rasulullah sallallahu alayhi ve sallam bi ihraj zekat el fitr. Peyğəmbər sallallahu alayhi ve sallam fitre zəkatının eee çıxarılmasını əmr etdi. Fitre zəkatının çıxarılmasını əmr etdi. An tu'adda qabla xuruc el nas ila salah. Və insanların namaza çıxmamışdan əvvəl, yəni namaz qılınan yerə, musalliyə, eee insanlar bayram namazına çıxmamışdan əvvəl O fitre zəkatının çıxarılmasını əmr etdi. Və sonra gəlir ki, və kana Abdullah ibn Umar radiyallahu anhu yebəsu bi zəkatil fitr ila allazi tujma əndəhu. Abdullah ibn Umar radiyallahu anhu fitre zəkatını göndərirdi. Fitre zəkatını göndərirdi o kəslərə ki, onların yanında fitre zəkatı yığılır qabələl fitri bi yəmin au 3əsa. Yəni fitre, yəni bayram günündən, bayram günündən Bir gün və yaxud da 2 gün və yaxud da 3 gün əvvəl İbn Ömər radiyallahu anhuma fitre zəkatını onu cəm edənlərə, toplayanlara göndərərdi. Yəni burada məna nədir? İbn Ömər radiyallahu anhuma 2 gün, 3 gün əvvəldən fitre zəkatını çıxarıb kasıblara verməzdi. Kasıblara, miskinlərə fitre zəkatını 2-3 gün əvvəldən verməzdi. Bu hədisdən, daha doğrusu bu rəvayətdən, bu əsərdən açıq-aydın olur ki, E, İbn Ömer radiyallahu anhuma onu çıxardardı 2-3 gün əvvəldən göndərərdi. O kəslər ki, onlar 2-3 gün əvvəldən fitrə zəkatını yığırlar və o fitrə zəkatını isə onlar yığdıqdan sonra nə vaxt paylayırlar? Peyğəmbər sallallahu alayhi və sallamın əmr etdiyi vaxt insanlar namaza çıxmamışdan əvvəl. Eee bu da həmin bu rivayet İbn Ömer radiyallahu anhuma barədə gələn Buxarədəki rəvayəti açıqlayır. Çünki Buxarədə gəlir ki, İbn Ömər radiyallahu anhuma 2-3 gün əvvəldən onu qəbul edənlərə göndərərdi, verərdi. Yəni onu qəbul edənlərə verərdi. Burada qəbul edənlər deyəndə tam aydın olmur. Qəbul edənlər miskinlər qəsd olunur yoxsa onu yığanlar? Amma yuxarıda qeyd olunan əsərdə isə açıq aydındır ki, İbn Ömər radiyallahu anhuma fitrəni onu yığanlara göndərərdi. O kəslər ki, hansı ki, fitrəni yığırdılar, cəm eliyirdilər əvvəldən, əvvəlki günlər insanlara rahat olsun deyə. Yəni bu şəkildə olunması icazəlidir. 1 gün, 2 gün əvvəldən, 3 gün əvvəldən hansı ki, bir neçə nəfər cəm olurlar bu barədə insanların çıxartdıqları fitrə zəkatlarını cəm eləyirlər öz yanlarında. Sonra bayramın bayram günü bayram namazından əvvəl və yaxud da sonuncu oruc günü, yəni orucun tamamlanmasından, günün batmasından səhər bayram namazına qədər onu paylayırlar. Və səhi olanı da budur ki, fitre zəkatı həmin vaxt çıxarılmalıdır. Yəni kasıblara, miskinlərə bayramın Ramazanın son gününün gün batmasından, yəni orucun tamamlanma vaxtından səhər bayram namazına qədər Həmçinin yuxarıda qeyd olunan hədislərə, bundan qabağa götürdüyümüz hədislərə də baxanda, həmçinin yəni fitrə zəkatının hikmətinə, barədə, məqsədləri barədə götürdüyümüz hədisə də baxanda, orada qeyd olundu ki, eee oruç tutanların təmizlənməsi üçün, yəni onların lağlağından və artıq sözlərdən təmizlənməsi üçün və təmizlənmək də artıq ibadət tamamlanandan sonra onu təmizləyən, yəni o, e, naqisləşdirən şeylərdən təmizləyən əməllər edirsən və fitrə zəkatı da o təmizləyir və ibadət tamamlanandan sonra, ibadət tamamlanandan sonra onu e, kasıblara verirsən ki, həmin ibadətdə olan xələllər, həmin ibadətdə olan naqisliklər təmizlənsin. Amma fitrə zəkatının Ə bayram namazından sonrayə geciktirmək isə artıq fitrə zəkatı sayılmır, ümumi sədaqələrdən bir sədaqə sayılır. Necə ki İbn Abbas radiyallahu anh-dan gələn hədisdə buyurur ki: "Mən əddəhə qabla sala fa hiya zəkatun məqbula". Kim onu e, namazdan əvvəl verərsə, o qəbul olunan zəkat olar və kim onu e, namazdan sonra verərsə, sonra yəsaxlayarsa, gecikdirsə, o zaman ümumi sədaqələrdən bir sədaqə sayılır. Ondan sonra mühtərəm müsəlmanlar, fitre zəkatının vacib miqdarı yeyilən yeməklərdən, yəni insanlar içərisində bilinən hansı ki, onunla azdu-gələnillər. E, Məsəl üçün düyü, un, greçka, lobiya, bu kimi şeylərdən, mercimek, bu kimi şeylərdən eee fitre zekatı çıxardılır. Miqdarı isə sa, yəni 1 sa. Hər bir kəsin eee çıxartması vacib olan miqdar 1 sa'dır. Sa da nədir? Peyğəmbər sallallahu alayhi və səlləmin vaxtında ölçü vahidi idi və e, bu ekranda gördüyünüz ölçü vahidi sayılırdı Peyğəmbər sallallahu alayhi və səlləmin vaxtında. Və onun miqdarı isə, onun miqdarı isə ee 4 ovucdu, 4 ovuc 5 ovuc arası, yani bu formada ee 4 ovuc və ya həm də 4-5 arası bu 1 saat edir. ee Amma kilo ilə miqdarına gəldikdə isə ee yani çıxarılan yeməklərin siniflərində kilo fərqlənir. Yəni elə e, yemek var ki onu çıkarttığın zaman bir sağ e, mesela 2 kiloya gelir. Öyle şey var ki 2 kilodan artık gelir. 2 kilo yarım, 2 kilo 700. Ona göre ehtiyat için 3 kilodan, e, kilodan olsa daha yakışıdır. 3 kilodan olsa daha yakışıdır.